Hər vaxtınız xeyir olsun, dəyərli dostlar. Xoş gördük hər birinizi. Canlı yayında mən, Natiq Əlliyevam. İndi sizlə çox mühüm mövzu ətrafında müzakirə açmağı düşünürəm. Müzakirəmiz təbii ki, mitinglərdir. Bildiyiniz kimi, bugün Milli Şura 2 marta növbəti mitingin elan etdi. Bundan əvvəl 2 mitingin keçirilməsinə Bakı Şəhər İcra Hakimiyyəti absurd əsaslar gətirərək razılıq verməmişdi. Biz onunla bağlı kifayət qədər müzakirələr aparmışıq və bir qədər əvvəl Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlinin bu barədə ictimaiyyətə geniş açıqlaması oldu. Kim izləyə bilmədisə təklif edirəm. Bir neçə dəqiqə bundan əvvəl Qənimət Zahidlə Azərbaycan saatı verilişində baş tutan o 2 saata yaxın müsahibəni izləsinlər. Orada Əli Kərimlinin cavabı oldu. Əsas məsələ oldu ki, ondan ibarətdir ki, Azərbaycan xalqı da, Azərbaycan müxalifəti də mitinglərin keçirilməsində israrlıdır və xalqın tələbi də bundan ibarətdir ki, mitinglər mütləq keçirilməlidir, mitinglər vacibdir və bu mitinglərlə qadağan olmasın heç bir qanun, qadağan olması üçün heç bir qanuna əsas yoxdur. Azərbaycan hakimiyyətinin gətirdiyi dəlillər bəhanədən, söz yığınından başqa bir şey deyil. Bugün sizlə həm o hökumətin verdiyi cavabları müzakirə etmək istəyirəm. Eyni zamanda bu mitinglərin hansı səbəbdən vacib olduğunu sizlə müzakirə etmək istəyirəm. Efirdə bizim WhatsApp nömrəmizi görürsünüz. Birazdan o həmin nömrəmiz aktiv olacaq. Sizin imkanınız olacaq ki, efirə zəng edib siz də öz fikirlərinizi deyərsiniz. Hələlik sizdən xahişim ondan ibarətdir ki, gördüyünüz, izlədiyiniz bu videonu öz dostlarınızla paylaşasınız. Məlumat verim ki, bu yayın eyni zamanda bizim yeni YouTube kanalımızda da nümayiş elətdirilir, olunur. Bu kanalı da mən indi şərh bölməsinə atacağım. Kimin ürəyincə olsa, kimin qəlbindən keçən sözləri deyirsə bu yayın, çox xahiş edirəm ki, həmin linki də öz dostlarınızla paylaşasınız. Bu bizim üçün çox əhəmiyyətlidir, çünki bu indi şərh bölməsinə atdığım YouTube kanalı bizim yeni kanalımızdır. Canlı yayınlar orada yayınlanır, amma yayından sonraki proqramı isə biz Azadlıq qəzetinin YouTube kanalına yerləşdiririk. Amma canlı yayını indi atdığım kanaldan izləyə bilərsiniz. Nadi Qədilov adında olan bir kanaldır, oradan izləyin. Bəzi dostlar, mən deyəcəyim əvvəlcə bir neçə məsələ var, onu sizlə bölüşün. Sonra sizə WhatsApp vasitəsilə şərait yaradıcı bildirəsiniz. Keçirilən miting, 19-u yanvarda keçirilən miting kifayət qədər aydın bir neçə tələb, 4 tələb qoymuşdu Azərbaycan hakimiyyətinin önünə. O tələblərdən heç birini demək olar ki, Azərbaycan hakimiyyəti yerinə yetirməyib. O tələblər nə idi? Siyasi məhbusların azad olması, Mehman Hüseynovun üzərində olan cinayət işinin ləğvi, bu əlbəttə ki, ləğvi oldu, amma eyni zamanda yada salın ki, orada Mehman Hüseynovun azadlığa buraxılması tələb olunurdu. Bildiyimiz kimi, Mehman Hüseynov birinci həbsidə tamamilə əsasız quramı idi. Eyni zamanda həmin vaxt bildiyimiz kimi, Mehmanın azadlığı üçün 3 aksiya keçirilmişdi və o aksiyada bir neçə insan saxlanmışdı, həbs olmuşdu, maddi formada cəzalanmışdı. Mitingin tələblərindən biri də oldu ki, həmin cəzalar ləğv edilsin, həmin pullar ləğv edilsin. Buna da Azərbaycan hakimiyyəti reaksiya verməyib, cavab verməyib və nəhayət offshore zonu Azərbaycan hakimiyyətinin olaraq çıxardığı milyonlar, milyardlarla bağlı miting iştirakçıları, eləcə də Milli Şura hesabat istəyir. Azərbaycanda bugün zindanlarda 5-10 manat uğurluğa görə minlərlə insan yatır. Nəyə görə 5-10 manat uğurlayan insanlar mühakimə olunub, zindana salınmalıdır, amma ümumxalq büdcəsindən uğurlanan bu pullara görə kimsə məsuliyyət daşımır, kimsə cavab verməməlidir. Bununla bağlı Milli Şura rəsmi müraciət edib boş prokurorluğa, mən ona baş prokurorluğu demir, amma prokurorluq bugünə qədər də sükut nümayiş elətdirir.
İndi Milli Şura həm o tələblərinin üzərində durur. Eyni zamanda xalqdan, sizlərdən gələn təkliflərə cavab verərək növbəti mitingin problemli kreditlərlə bağlı olacağını elan edib. Azərbaycanda milyonlarla insan problemli kreditlərdən əziyyət çəkir. Mən də rəqəmlərə varmaq istəmirəm, o rəqəmlər neçədir dəqiq olaraq, amma bu fakt ondan ibarətdir ki, Azərbaycanda tanıdığımız, bildiyimiz, ətrafımızda olan insanlar ilə bu verilişi izləyən insanların mütləq əksəriyyəti bankların girovundadırlar və Milli Şura tələb edir ki, Azərbaycan hakimiyyətinin səriştəsizliyi ucbatından bu kredit batarlığına, girdabına düşən insanların bu vəziyyətindən xilas üçün Azərbaycan hakimiyyətinin addımlar atmalıdır və bu belə bir imkan da var. İndi fikir verin, mən miting keçirilən 19 yanvar mitingindən az sonra elan etdim ki, bizdə informasiya var idi ki, Azərbaycan hakimiyyəti xalqın bu qəzəbi qarşısında vaxt qazanmaq, nüfuz qazanmaq və bu düşdüyü çıxılmaz vəziyyətdən bir az rahatlıq tapmaq üçün kreditlərin yumuşalması, bağışlanması istiqamətində müəyyən işlər həyata keçirmək istəyir. İndi onlar müşahidə edirlər, bu güzəşli xalqa gedək getməyək. O vaxtda gedəcəklər ki, xalqımız indiki kimi israrlı olacaq, bu mitinglər keçiriləcək, mitinglərin keçirilməsinə qadağalar qoyulsa belə, Azərbaycan insanları ilə bu virtual məkanda, çayxanalarda, nə bilim, küçələrdə, danışma imkanı olan hər yerdə bu məsələlərin danışacaqsa, israrlı olacaqsa, Azərbaycan hakimiyyəti buna gedəcək. Amma onlar, təkrar edirəm, hələ ki pusquda durublar, hələ ki bizi, sizləri kontrol edirlər ki, görək xalqın əhval-ruhiyyəsi nə yerdədir, geri çəkilirmi, sakitləşirmi? Hələ ki vaxt udmağa çalışırlar və bu mitinglərə və eləcə də bu kredit məsələsinə bu günlərdə İlham Əliyevin köməkçisi Əli Həsənovun böyük bir məqalə ilə cavab oldu. O məqalə AXCP sədri Əli Kərimliyə cavab janrında idi. Böyük bir məqalə idi, kitab qismində bir məqalə idi. O məqalədən mən cəmi 3 məqamın altından xətt çəkdim və bugünkü söhbətimdə, sizinlə olan söhbətimdə o 3 məqamları, 3 məqamı müzakirə edəcək sizlə. Onlardan birincisi kredit idi. Təkrar edirəm, kreditlər idi, problemli kreditlər, hansı ki millətimiz giriftar qalıb. Bu kreditlərə görə nə qədər insanlar intihar edib, nə qədər insanlar bir-biri ilə düşman olub, adamlar çarəsiz vəziyyətə düşüb, xəstəlik tapıb. Çünki o elə bir yükdür ki, insanlar onu qaldıra bilmir. Və bu məsələni, müxalifətin qaldırması hakimiyyətin əsəblərini yerindən oynadıb, çünki bu milyonların marağı deməkdir, milyonlar Azərbaycan müxalifətinin qaldırdığı bu problemə dəstək verib və mitingədə bu problemi olan insanların qatılacağı şübhə doğurmur. Əli Həsənovun bu kreditlərə, Əli Kərimlinin dediyi, söylədiyi və mitingin tələbləri sırasına salmaq istədiyi kredit məsələsinə bir cavabı olur. Bu cavab ondan ibarətdir ki, Azərbaycan hakimiyyəti onsuz da bu kreditlərlə bağlı fikirləşir. Lazım olsa, imkan olsa və yaxud deyim, mən onun dəqiq statım verə bilmirəm. Yəni, deməyindən belə idi ki, lazım olsa, bunların lazımları hələ gəlib çıxmır Qarabağ məsələsində olduğu kimi, bu kreditlərlə bağlı da bir şey edəcək. Əvvəlcə, yada salaq ki, Əli Kərimlinin müxalifət təkcə bu gün kredit məsələsini gündəmə gətirmir. Əli Həsənov və onun kimi insanlar belə təqdim etməyə çalışırlar ki, müxalifət meydanda insanları çox görür, ona görə daha çox tərəfdar toplamaqdan ötürü populizmə yuvarlanıb kredit problemi qaldırır. Heç də belə deyil. Mən indi sizə Əli Kərimin 2 il bundan əvvəl problemli kreditlərlə bağlı ifadə elədiyi bir videonu nümayiş etdirəcəm. Kiçik bir videodur, vaxtınızı almayacağım sizin, 2 dəqiqə yaxın videodur. Onda görəcəksiniz ki, Əli Kərimli və Azərbaycan müxalifəti, Milli Şurada olan qüvvələr bu problem yarandığı gündə Azərbaycan hakimiyyətinə çağırış edir ki, bu məsələyə bir yumşaqlıq gəlməlidir, bu məsələ həll olunmalıdır. Azərbaycan insanın
onsuz da vəziyyət çətindir. Siz o vəziyyəti bu kreditlərlə daha da ağırlaşdırmayın. Hökumət tədbir görsün, addım atsın. Amma bu vaxta qədər hökumət özün karlığa, körlüğa vurmuşdur. İndi o videonu biz izləyəcəyik. Təkrar edirəm, 2 il bundan əvvəl Xalq Cəbhəsinin sədri Əli Kərimlinin etdiyi çıxışdır. Ondan sonra yayınımızı davam elətdirəcəyik. Çox xahiş edirəm ki, siz mənim də o videoya keçir etməmişdən əvvəl bu yayını paylaşın, çünki çox əhəmiyyətli bir məqamlara toxunacaq. İndi gəlin həmin Əli Kərimlinin həmin o çıxışını izləyək bərabər. Hakimiyyət öz xalqı ilə savaşır. Bir neçə istiqaməti sizin nəzərinizə çatdırmaq istəyirəm. Azərbaycanda 2 milyon 400 min nəfər insanın banklara borcu var. Banklar kimindir bilirsiniz. Ya hakim ailənin, ya da ətraflarındakı oliqarxların. O insanların rəsmən 15%-i artıq kreditləri ödəyə bilmir. Yuvarlaq hesablasaq, təqribən bu 360 min nəfərdən söhbət gedir. Amma müstəqil ekspertlər deyir ki, əslində 60% kreditlərin ödənmə şansı artıq yoxdur. 60%-dən söhbət getsə, artıq burada 1 milyon 300 min nəfərdən də artıq insandan söhbət gedir. Baxın, ölkə əhalisinin böyük bir hissəsi bu yüksək faizlərlə bədbəxt vəziyyətə salınır. O insanlar çıxılmaz durumdadırlar. Belə bir vəziyyətdə normalda hökumət, məsələn, heç olmasa Qazaxıstandakı qədər, mən daha inkişaf etmiş ölkələrdən misal gətirmirəm, heç olmasa Qazaxıstandakı kimi bu devalvasiyanın nəticəsini yüngülləşdirməkdən ötürü xalqına müəyyən hörmətlər etməliydi, müəyyən kompensasiyalar təklif etməliydi, güzəşli şərtlər təklif etməliydi. Amma Azərbaycan hökuməti nə edir? Belə bir məqamda özü oğurluq üstündə yaxalanıb. Xalq etiraz edir və belə bir məqamda qanunu dəyişir ki, kim bunların banklarına kreditini ödəyə bilməsə, o adamlar həbs olunacaqlar, 3 il müddətini azadlıqdan məhrum ediləcəklər. Xalqa meydan oxumaq deyilmi? Xalqa divan tutmaq deyilmi? Ümumiyyətlə, Azərbaycan dövləti çalışır ki... Belə əziz nəzirlər, mənim burada bir video var, onun səsim kəsim. O videonu indi sizə nümayiş etdirəcəm. Hökumətin əlisinin mövqeyini işləyəcəksiniz siz. Biz Əli Kərimlinin, təkrar edirəm, 2 il bundan əvvəl problemli kreditlərlə bağlı mövqeyini işitdik. Əli bəy dedi ki, hökumətə çağırış etdi ki, insanların vəziyyətini yüngülləşdirin. 2 ildir ən azı bu çağırışlar edilir və buna görə Azərbaycan müxalifəti mitinglərdə keçirdi. Çox təəssüf ki, o mitinglərə bizim xalqımız vaxtında, zamanında lazımı dəstəyi vermədi. Bəlkə də indiki kimi insanlarımız o vaxt fəallıq etsəydi, müxalifətə dəstək versəydi, Əli Kərimlinin bu çağırışına dəstək versəydi, biz çox problemlərin öhdəsindən gəlmişdik. Ya Azərbaycan hakimiyyətini dəyişmişdik və yaxud da ki, onları real tədbirlərə, addım atmalara vadar etmişdik. Amma indi məqamdır, evi yox, gec olub, amma güc olsun, xalqımız oyanıb, siyasətə qarışıb, öz haqlarını tələb edir və indi hökumətin borcudur ki, bu çağırışlara, insanların bu problemlərinə real münasibət açıqlasın. Oyunbazlıqla bu məsələlərin öhdəsindən gəlmək olmaz. Əli bəyin və müxalifətin bu çıxışına, bu tələbinə təkrar edirəm ki, hökumətin cavabı ondan ibarət, hökumətin cavabı Əli Həsənovun dili ilə oldu. Əli Həsənov dedi ki, hökumət fikirləşir. Fikirləşir ki, bu kreditləri neynəsinlər, bir çarə tapsınlar. Amma Əli Həsənovun bu sözünə inana bilərikmi? Əli Həsənova və onun hökumətinə biz güvənə bilərikmi? Bu suallara cavab tapmaqdan ötürü gəlin biz Əli Həsənovun bu problemli kreditlərin yarandığı vaxtlar birinci devalvasiyadan sonra Aynes telekanalına verdiyi bir müsahibəni izləyək. Kiçik bir hissəli biz izləyəcək. Amma Əli Həsənovun indi izləyəcəyiniz kadrlarını görməzdən əvvəl mən bir məlumatı verim ki, izləyəcəyiniz bu kadrlar 2015-ci ilin avqustunda çəkilir. Yəni bu o vaxtdır ki, artıq birinci devalvasiya olunur. Qarşıda isə bizi fevral ayında ikinci devalvasiya gözləyir. Həmin vaxtı gəlin görək, bu cənab Əli Həsənov, hansı ki bugün Əli Kərimliyə cavab verib, görək o nə deyir? Mən indi sözü verirəm Əli Həsənov, işləyək. Mən
çalışın. Səsini ifrə gətirin. Bir dəqiqə əziz izləyicilər, bu Əli Həsənov danışmaq istəmir deyəsən. Çox maraqlı bir açıqlaması var Əli Həsənovun. Və nəinki seçki ilə buna bağlamaq lazımdır. Ümumiyyətlə, Azərbaycan dövləti çalışır ki, manat sabit qalsın. Manat bizim milli simvollarımızdan biridir. Dövlətin əsas atributlarından biridir. Onun dəyərdən düşməsi bizim dövlətin də dəyərdən düşməsidir. Ondan görə də biz çalışırıq ki, sabit qalsın və inşallah sabit də qalacaq. Eşitdiniz, əziz dostlar. Mən istəyirəm bir də təkrar eşidək ki, Əli Həsənov 2015-ci ilin Avqust ayında, yəni birinci devalvasiyadan sonra, ikinci devalvasiyanın astanasında Azərbaycan dayananda, Azərbaycan insanları dayananda hansı açıqlamanı verib? Gəlin bir də işləyək onu. Seçki ilə buna bağlamaq lazımdır. Ümumiyyətlə, Azərbaycan dövləti çalışır ki, manat sabit qalsın. Manat bizim milli simvollarımızdan biridir. Bu sözü diqqətlə yadda saxlayın, bununla bağlı fikrimiz olacaq. Deyir ki, manat bizim milli simvollarımızdan biridir və Azərbaycan hakimiyyəti çalışır ki, onu sabit saxlasın. Dövlətin əsas atributlarından biridir. Dövlətin əsas atributlarından biridir. Bu sözü diqqətlə yadda saxlayın. Prezidentin köməkçisi, ali savadlı bu şəxs deyir ki, manat bizim dövlətin əsas atributlarından biridir. Onun dəyərdən düşməsi bizim dövlətin də dəyərdən düşməsidir. Deyir ki, manatın dəyərdən düşməsi bizim dövlətin dəyərdən düşməsidir. Görə də biz çalışırıq ki, sabit qalsın və inşallah sabit də qalacaq. Məncə kifayət elədi, hər kəs başa düşdü, eşitdi. Əli Həsənov, prezidentin köməkçisi, dedi ki, 2015-ci ilin avqustunda dedi ki, manat bizim milli simvolumuzdur. Manatın gücdən düşməsi bizim dövlətin gücdən düşməsi deməkdir. Əvvəlcə, biz bir xeyirxahlıq eləyək. Əli Həsənova Azərbaycan Konstitusiyasını yada salaq. Görünür ki, o Azərbaycan Konstitusiyasından da xəbərsizdir. Və yaxud da xəbəri varsa insanlarımıza yalan deyir. İndi mən Azərbaycan Konstitusiyasından Əli Həsənova və bizim izləyicilərimizə bir vacib bir xatırlatmanı edəcəm. İcazə verin, mən indi həmin konstitusiyanın həmin bəndini gətirin. Əli Həsənov da görsün, bizim izləyicilərimiz də hər kəs görsün ki, Əli Həsənov necə elementar məsələlərdə səhvə yol verir, əziz izləyicilər. Diqqətlə ekrana baxın, xahiş edirlər. Konstitusiyanın 23-cü maddəsi. Yəqin ki, hər kəs mənlə birgə oxuya bilir. Konstitusiyamızın 21-ci maddəsi Azərbaycanın dövlət rəmzləri haqqındadır. Və burada aydın şəkildə yazılır. İndi mən bilmirəm, Əli Həsənov hansı qanuna istinadan, hansı konstitusiyaya əsasən o sözlər deyir. Burada yazılır ki, Azərbaycan Respublikasının dövlət rəmzləri, yəni simvolları, Azərbaycan Respublikasının dövlət bayrağı, Azərbaycan Respublikasının dövlət gerbi və Azərbaycan Respublikasının dövlət himnidir. Bunu orta məktəbdə oxuyan uşaqlar da bilir, amma mən yazılı şəkildə gətirdim ki, Əli Həsənov bunları indiyə qədər bilmirdisə, bu efri yəqin ki, izləyər, öyrənər ki, onların dəfələrlə dəyişdiyi konstitusiyada da hələ bizim cəmi 3 əsas milli simvolumuz var. Onlardan nələrdir? Bayraq, himn, gerb. Əli Həsənov isə nə dedi bundan əvvəl? Dedi ki, manat bizim əsas milli simvolumuzdur. Biz çox qısa bir formada, çox aydın bir şəkildə sübut etdik ki, Əli Həsənovun hələ Azərbaycanın milli simvollarından xəbəri yoxdur və belə bir insan çox təəssüf ki, Azərbaycanda çox möhtəbər bir vəzifə tutur və yalanlamışır. 2015-ci ildə birinci devalvasiyadan əvvəl yadınızda var idisə, İlham Əliyev xarici biznesmenlərə çağırırdı ki, gəlin Azərbaycana
və öz valyutanızı o zaman dünyanın bir çox yerlərində devalvasiyalar gedirdi. Əli Həsənovun prezidenti İlham Əliyev dünya biznesmenlərinə çağrış edirdi ki, gəlin pullarınızı Azərbaycana qoyun, Azərbaycan manatına qoyun, amma onun çağrışından az keçəndən sonra Azərbaycan manatı devalvasiya uğradı. Nəinki dünya biznesmenləri, bizim özümüzü çox pis çıxılmaz və indi danışdığımız vəziyyətdə buraxdı. Ondan sonra isə gördüyünüz kimi Əli Həsənovun bir açıqlaması var. O inşallah deyir, vəd verir ki, biz imkan vermərik Azərbaycanın milli simvolu manat gücdən düşsün, manatın dəyərdən düşməsi bizim dövlətin dəyərdən düşməsi deməkdir. Və manat da dəyərdən düşdü. Bilmirəm indi Əli Həsənov hansı dövləti nəzərdə tuturdu, dövlətin bilmirəm nəyin nəzərdə tuturdu, amma fakt ondan ibarətdir ki, manatımız qüvvədən düşdü və o problem, o çətinlik Azərbaycan insanının çinlərinə oturdu və 4 il artıq olur ki, bu problemlə insanlarımız çırpınır, insanlarımız əziyyət çəkir, bunlar hələ də lazımı gözləyirlər. Lazım gəlib çatmayacaq, əziz dostlar. Bunların lazımı necə Qarabağ cəbhəsində bizi intizarda qoyub, bunlara ümid olsun, bay məsələsində, kredit məsələsində də eyni vəziyyət yaranacaq. Yəni, İlham Əliyevin, Əli Həsənovun, ümumiyyətlə bu hakimiyyətin insafına, mərhəmətinə biz taleyimizi əmanət edəsək, bizi indikindən də ağır vəziyyətlər gözləyir. O baxımdan 2 marta təyin olunan mitingi mən çox əhəmiyyətli sayıram, çox vacib sayıram, çox vacib hesab edirəm ki, hər birimiz bu yayını izləyən, izləməyən hər kəs dərk etsin ki, ancaq ictimai fəallıqla, siyasi təfəkkürümüzü gücləndirməklə, bu diskusiyaları genişləndirməklə və o mitinglərin nəhayət yüksək səviyyədə keçirilməsinə nail olmaqla biz ölkəmizdə, Azərbaycanda həyatımızda dəyişikliyə nail ola bilərik. Və bu dəyişikliyin 2 yolu var. Bir odur ki, biz hakimiyyəti vadar edə bilərik, məcbur edə bilərik ki, islahatlara geçsin, könülləri istəməsə də belə. Necə mehmanist olar, istəyərəkdən ikinci cinayət işindən azad etmədilər. Sizlərin fəallığı sayəsində, xalqın meydandakı fəallığı, eləcə də bu virtual həyatdakı fəallığın görüb o çirkin əməllərindən əl götürdülər. Daha sonra İlham Əliyev küçələrə düşüb xalqla təmas qurmağa başladı. Eləcə də xalqın fəallığı davam edəcəksə, elə bu sosial şəbəkələrdə, real həyatda müzakirələrimiz güclənəcəksə, hökumət buna vadar olacaq, istəməsə belə. Vadar olmasa belə, yəni könül xoşluğu ilə islahatlara başlayıb, normal seçkilər keçirdi, xalq hakimiyyəti formalaşdırmasalar, onda Azərbaycan xalqının da imkanı var ki, bütün başqa ölkələrdə olduğu kimi, dinc inqilabi, dinc dəyişikliklər yolu ilə öz iradəsinə söykənən hakimiyyəti formalaşdırsın. İndi Əli Həsənovun xalqımızın bu istəyi ilə, bu dilə gətirilən dəyişiklik istəyi ilə bağlı daha bir şantajına toxunmaq istəyirəm. Əli Həsənov, Əli Kərimliyə cavab olaraq yazdığı böyük məqaləsində qeyd etdiyim kimi 3 məqama toxunmuşdu. Biri haqqında biz danışdıq, problemli kreditlər. İkincisi oldu ki, o yenə Azərbaycan müxalifəti Əli Kərimliyi populizmə yuvarlanmaqda ittiham edir və bildirir ki, Azərbaycan hakimiyyəti azərbaycanlılara xoşbəxtlik gətirib, üzr istəyirəm, firavanlıq gətirib və Azərbaycan hökuməti öz vətəndaşlarına 2 açar bağışlayıb. Onlardan biri avtomobil açarıdır, o biri isə mənzil açarıdır. Bəri başdan deyim ki, Əli Həsənovun o uzun, böyük məqaləsində dişə deyən cümlə, yəni bir maraqlı cümlə tapıntı bu ifraz idi ki, Azərbaycan hakimiyyəti öz vətəndaşlarına 2 açar bağışlayıb, amma mən onu kədərləndirməli olacam, eləcə də ona tuğulluq eləyənləri kədərləndirməli olacam. Çünki bu söz, ifadə Əli Həsənova aid deyil. 1991-ci ildə Türkiyədə bir siyasətçi var idi,
yəqin ki, çoxlarınız tanıyır, Tansu Çillər. Tansu Çillərin seçki kampaniyasında dillərə düşən məhz bu ifadə idi. Tansu Çillər insanlara vəd edirdi ki, mən sizə iki açar, türklər anahtar deyir, iki anahtar söz verirəm, vəd edirəm. Onlardan biri mənzil, digər isə avtomobil açarıdır. Əli insanlar onu plagiyat edib, yəni götürüb buna plagiyat, yəni uğurluq deyirlər, buna fikir uğurluq deyirlər. Onu götürüb Azərbaycan hakimiyyətinə, özlərinə şamil edib. Amma dərd olmalı ki, bu da həqiqət deyil axı. Azərbaycan gəncliyi, Azərbaycan insanı bugün ev almaqdan ötürü min bir əziyyətlərə qatlaşır. Azərbaycanda nə qədər ailələr mənzil problemi ucbatından dağılır. İnsanlar bir mənzili əldə etməkdən ötürü, yəni özlərin sözün əsl mənasında oda közə vururlar. Azərbaycandakı qədər ipoteka şərtlərinin ağır olması başqa hansı ölkələrdə var? Və bugün elə o bank kreditləri problemlərinin bir çoxu məsələn evsizliyin yaratdığı məsələlər deyil mi? Problemlər deyil mi? Azərbaycanda bəli böyük bir tikinti bunu yaşanır. Amma onun Azərbaycan hökumətinə nə dəxli var ki? Əsrin əvvəlində Azərbaycanda heç milli dövlət yox idi. Heç indiki qədər kadrlarımız da yox idi. Bənalarımız da yox idi. Arxitekturlarımız da yox idi. Amma Bakıda nə qədər tarixi binalar tikilmişdi, nə qədər mənzillər tikilmişdi. Və ümumiyyətlə dünyanın harasında mənzillər tikilmir ki? İnsan varsa mənzil də tikilməlidir. Amma gəlin baxar görək ki, Azərbaycan hakimiyyəti, Azərbaycan insanının mənzil sahibi olması üçün hansı lüksü yaradıb, hansı bir faydalı, işə yarayan, rahat bir adım əl atıb. Azərbaycan müəlliminin maaşı ilə bugün Azərbaycanda ev almaq mümkündür və yaxud da həkiminin, və yaxud da injinerinin. Azərbaycanda böyük bir kirayəşinlər ordusu var. Bakının bəyə bilmirəm neçə faizi. Kirayədə yaşayır nə qədər insanlar evsizliyi məsələsinə görə. Halbuki ev Azərbaycanda dünyanın başqa ölkələrindən xeyli dərəcədə ucuz əmələ gəlməlidir. Çünki material strukturlarımız var, material bazamız var, ucuz işçi qüvvəsi var. Buna baxmayaraq Azərbaycanda mənzillərin qiyməti qonşu ölkələrdən çox-çox bahadır. Niyə belə olmalıdır? Bir halda ki, material ucuz başa gəlib, çünki bizim Rusiya, İran kimi bizim özümüzdə olmayan tikinti materiallarının yaxşı bir bazar var. Oradan biz ucuz materiallar gətirə bilərik, tikinti materiallar. Eyni zamanda ölkədə böyük işçi qüvvəsi var və o işçi qüvvəsi ucuza o yerlərdə, o tikintilərdə işləyir. Amma evlərin, mənzillərin qiyməti astronomik həddədir. Niyə? Çünki ora rüşvət məkanıdır. O tikilən evlərdən biznesmenlər, o evləri tikən biznesmenləri Azərbaycan hakimiyyəti ziyarın çıxardır. Heydər Əliyev fonduna filan qədər ev, Fövqəladə Hallar Nazirliyinə filan qədər rüşvət, tikinti komissiyasına filan qədər rüşvət və nəticədə bütün o alınan rüşvətlər, bütün yığılan rüşvətlər gəlir sadə insanların boynuna biçilir. Ona görə Azərbaycan hökumətinin qürrələnməsi ki, biz insanlara açar vermişik, mənzil açar vermişik, bu boşboğazlıqdan, əsassız, trafaret fikirlərdən başqa bir şeydir. Maşına qaldıqda isə, avtomobilə qaldıqda isə, Əli İnsanov, çox üzr istəyirəm, artıq Əli İnsanov ikinci dəfədir ki, Əli Həsənovla səhv salıram, xatırladıram, bu da təsadüfi deyil, mən bir neçə gündür ki, Əli İnsanov barəsində düşünürəm və niyyətim var ki, Əli İnsanov barəsində ayrıca yayım edim. Bugün o həbsxanadadır və yaxınlarda Avropa məhkəməsi onun işinə baxacaq. Əli İnsanov barəsində mənim fikirlərim var. Yəqin ki, sabahda bir gündə bu mövzu ətrafında da sizlə danışacağım. Amma bugün hələlik biz Əli Həsənov barəsində danışırıq. Yəni, Azərbaycanda insanların avtomobil sahibi olmasına şərait Azərbaycan hökumətinin lütfi ilə əlaqələndirmək, bu da əsassız tənqidə dözməyən fikirdir. Qonşu Gürcüstanla yəqin ki, Azərbaycanların çoxunun əlaqəsi, məlumatı var. Bir əziyyət çəkib baxsınlar ki, Gürcüstanda insanlar maşına necə sahib olur, avtomobilə necə sahib olur, Azərbaycanda necə sahib olur. Məlumatsız adamlar üçün isə deyim ki, Avropada, yəni bildiyiniz kimi, maşınlar
Çox ucuzdur, xüsusən ikinci, üçüncü əl maşınlar və Azərbaycan gömrüyü elə bir problem yaradıb ki, Avropadan alınan bir maşını 2-3 qat artıq gərək gömrüyü də pul ödəyib ölkəyə keçirdəsən. Deməli, burada da hökumət maniyyədən başqa bir şey yaratmayıb insanlara, elə bir problem yaradıb. Bu da əhəmiyyətsiz məsələdir, bunu keçmiyorlar. Mən hesab edirəm ki, bu günün mövzusuna uyğun Əli Həsənovun yazısında Azərbaycanlıları, Azərbaycan müxalifətin Suriye ilə şantaj etməsidir. Bu mövzu ətrafında bir neçə kəlmə fikrim var. Çox xahiş edirəm ki, yayımı paylaşasınız. Mən bir də xatırladım ki, bizim yayım paralel olaraq yeni YouTube kanalımızda da yayımlanır. Mən təkrar həmin YouTube kanalının linkini şərh bölməsində paylaşıram və çox xahiş edirəm ki, siz onu da dostlarınıza çatdırasınız. Kim həmin kanalda abunə olmayıbsa, abunə də olsun. Bu bizim yayımlarına sizin dəstəyiniz olacaq. Çünki canlı yayımlar həmin kanaldan nümayiş olunur. Bizim əvvəlki kanalımız hələ ki canlı yayım üçün yaramır. Əziz izləyicilər, Əli Həsənov öz yazısında bizləri etiraz edən azərbaycanlıları, eləcə də onların bir çoxunun lideri olan Əli Kərimini Azərbaycanı Suriyə döndərməyə ittiham edir. Mən sizdən xahiş edirəm ki, mənim fikrim bitər bitməz, siz də zəng edib efrə fikirlərinizi deyin ki, Azərbaycanın Suriyə çevrilməsi müxalifətin sizin marağınızdadırmı, belə bir təhlükə varmı, ümumiyyətlə biz niyə görə Suriyə çevrilməliyik, bu barədə siz də fikirləriniz deyəsiniz. Azərbaycan insanını, Azərbaycan etirazçılarını Suriyə ilə təhdid etmək Azərbaycan hakimiyyətinin kürsü hərisliyindən və yalanından başqa bir şey deyil. Niyə görə Azərbaycanda etiraz edən insanları Suriyadakılarla eyniləşdirməlidirlər, müqayisə etməlidirlər? Bəyəm yer kürrəsində Suriyadan başqa öz hakimiyyətinə qarşı etiraz edən insanlar, cəmiyyətlər yoxdur. Əzizləcəl, yer üzərində bugün 200-ə yaxın BMT tərəfindən tanınmış dövlət var. Təkrar edirəm, yer üzərində, bizim bu planetdə 200-ə yaxın dövlət var ki, BMT onları dövlət kimi tanıyıb. Suriyalılardan yalnız biridir. Bir çox dövlətlər var ki, elə yaxın bizim bu günlərdə, keçən il, iniş il, obriyi, öz diktatura rejimlərin, öz avtoritar, monarxik, kürsü hərisi olan hakimiyyətlərə dəyişiblər. Dinc yoluna dəyişiblər. Nə qan tökürlər, nə bax kəsirlər, nə adam öldürüblər. Niyə görə bizim müxalifətçiləri, etiraz edən insanları həmin ölkələrlə yox, bax, bu önümüzdəki Ermənistanı götürək, Gürcüstanı götürək, Orta Asiyadakı Qırğızistanı götürək və digər, hətta Afrikada bir çox dövlətlər bildiyiniz kimi bu yaxınlarda dəyişiklik etdirər, öz tiran hökumranların dəyişdirər. Niyə görə həmin dinc ölkələrdə olan dəyişiklikləri bu hakimiyyət görmür? Ancaq Suriyanı bizə nümunə çəkir. Bu riyakarlıq deyil mi? Axı, o Ərəb ölkələrində birinci inqilab dalması yarananda Misirdə, Liviyada, Tunisdə axı, bu həmin bu adamlar idi ki, çıxıb deyirdilər ki, onlar ayrı cəmiyyətdir, onlar ayrı coğrafiyyədir, ayrı mentalitetdir. Azərbaycan tamam ayrıdır. Bəli, mən onların həmin o zaman dediyi fikirlərim bölüşürəm. Doğrudan da Ərəb coğrafiyası həm mentalitetcə, həm coğrafiya baxımından bizdən tamamilə fərqli cəmiyyətlərdir. Onların heç birində indi bizdə olduğu kimi sivil müxalifət, demokratik dəyərləri bərqərar eləyən və onlara prinsipial olaraq rəayət edən müxalifət olmayıb strukturlaşmış müxalifət. Azərbaycanın Suriyə çevrilmək imkanı yoxdur. Azərbaycanı Suriyə çevirsə, İlham Əliyev çevirirlər. Bu hakimiyyət, görməmiş hakimiyyət çevirirlər. Və Əli Həsənovun Azərbaycan müxalifəti ölkəni Suriyə çevirmək istəyir deyə yazdığı Facebookda statusun aşağısında mən kiçik bir qeyd qoydum. Yazdım ki, Suriyə ilə Azərbaycana oxşar edən təkcə bircə dənə hakimiyyətdir. Çünki Suriyədə də bildiyiniz kimi hakimiyyət atadan oğula keçir. Bəşər Əsəd, onun atası Hafiz Əsəddən
hakimiyyəti miras alıb. Hafiz Əsəd 2000-ci ilə qədər, səhv eləmirəmsə 1971-ci ildən 2000-ci ilə qədər 29 il zəli kimi oturdu kürsüdə və o kürsüdə oturduğu vaxtda müxaliflərə imkan vermədi ki, mitinglər keçsin. İmkan vermədi ki, cəmiyyətdə azad söz deyilsin, insanlar etiraz etsin, boğdu cəmiyyətin səsin. Cəmiyyət də canlı varlıqdır. Hər bir canlı varlığın da bir sıxılma həddi var. Bir yerə qədər sıxırsan artıq ondan sonra mümkün deyil, o partlamalıdır. Və 2000-ci ildən bu Suriyada proseslər başlayana qədər və indiyə qədər də dövlətin başında Bəşər Əsəd durur. Eyni bir ailə 1971-ci ildə bir dövlətin başında durub, o dövləti zəll etməklə məşğuldur. 69-cu ildən də qısa fasilələri çıxmaqla Azərbaycanda eyni bir ailədir. Əliyevlər ailəsi. Azərbaycan insanı, Azərbaycan müxalifəti bütün bu dövrlərdə nə silah yaratıb, nə hər hansı bir dağılıcılıq edib və bugün keçirilən mitinglərdə, bundan əvvəl keçirilən mitinglərdə kifayət qədər dinç xarakteri ilə, sivil tələbləri ilə, demokratik yanı ilə fərqlənib, seçilib. Bütün dünyada Azərbaycan müxalifətin, Azərbaycan etirazçıların bu qəbildən qəbul edir və ümumiyyətlə bizim xalqımıza bu şəkildə baxmaq, xalqımıza aşağılamaqdır. Onun dəyərlərinə və milli keyfiyyətlərinə hörmətsiz yanaşmaqdır. Çünki biz, mən heç bir başqa o ərəb ölkələrin, ərəb xalqların və yaxud digər xalqları aşağılamaq istəmirəm. Mənim gözümdə bütün xalqlar eynidir. Amma hər bir xalqın bir özünə məxsus keyfiyyətləri də var. Bizim keyfiyyətimiz də ondan ibarətdir ki, 1918-ci ildə Azərbaycanlılar şərqdə ilk cümhuriyyəti quran insanlardır. 70 il Sovet dövrüdə bütün tənqidlərimizə rəğmən bizim xalqın mariflənməsində, təfəkkür sahibi olmasında, kitab əhli olmasında böyük rol qoyub. Bu dövrdə çoxlu kadrlarımız yetişib, milli kadrlarımız yetişib, insanlarımız, mütəxəssislər yetişib və müstəqillik dövründə də Azərbaycanın həm daxilində, həm xaricində çox sayda bizim sivil, dünya görüşü zəngin olan insanlarımız, demokratlarımız yetişib və onlar hamısı bugün bu monarxik Əliyev sisteminə qarşı çıxırlar. Bütün bu insanların etirazın, haqq deyən səsin eşitmək əvəzinə Azərbaycan hakimiyyəti cılız yolla şantaja yaratıb bizim insanlarımızı Suriyə ilə qorxudur. Amma mənim bu yayımda demək istədiyim odur ki, bütün bunlar əfsanədir, bütün bunlar yalandır, şablon fikirlərdir, heç bir tənqidə dözümü yoxdur. Tənqidə dözümləri varsa, mən bu efir vasitəsilə Əli Həsanovu da, onun müdafiəsində duran istənilən deputatı dəvət edirəm, gəlsinlər efirə, sivil şəkildə müzakirə edək ki, bu etiraz edən insanların etirazı nə qədər haqlıdır, nə qədər qanunudur. Azərbaycan müxalifətinin tələbləri, Azərbaycan xalqının milyonların bəyəninə gələn tələblərdir və onların sırasında bir dənə də antikonstitusiyon qanundan kənar bizim milli və bey qoşulduğumuz beynəlxalq qanunlarla ziddiyyətə girən tələb yoxdur. İnsanlar nə istəyir? Azərbaycanlar siyasi məhbuslarımızın azadlığını istəyir. 150-dən artıq siyasi məhbus saxlayır zindanlarda. Heç bir gün günahı yoxdur. Açın, buraxın, azad edin o insanları. Azərbaycan müxalifəti onları boğan sosial problemlərin həllini istəyir. Deyir ki, az yiyin. Bəs deyirdiniz, biz yeyir qoymuşuq. Bəs necə doyubsuz ki, hər gün eşdirik ki, ölkənin büdcəsindən milyardlara uğrayıb xarici ofşor zonalara keçirdirsiniz. Azərbaycan insanına verəcəyiz pul gözlərcüzə girsin. Amma imkan verir ki, heç olmaya bu xalq özü öz əli ilə, öz əlin, alın təri ilə pulun qazanıb, dolanışın qura bilsin. Vergilərlə, polisizlə, müxtəlif monopoliyalarınızla biznesmenləri əzməyin. Sosial müavinətləri normal bir səviyyəyə gətirib çıxartmaq lazımdır. Büdcədən maliyyələşənlərin əmək haqqını normal bir səviyyəyə gətirib çıxartmaq lazımdır. Bütün qonşularımız Ermənistan, Gürcüstan, İran, Rusiya pulsuz səhiyyə xidməti, yəni sığorta, tibbi sığortanı mən nəzərdə tuturam, tətbiq edir. Azərbaycan hakimiyyəti isə
utanıb qızarmadan deyir ki, bizdə səhiyyə pulsuzdur. Azərbaycanda ölümdən başqa bir şey pulsuz deyil, heç ölüm də pulsuz deyil. Səhiyyə müəssisələrində rüşvət baş alıb gedir. Mən həkimləri də çox qınaya bilmirəm. Çünki ömrünün 7-8 il oxumağa, elmə sərf etmiş həkim və həkimlik necə gərgin bir sənətdə hər birimiz bilir. Gətirib onlara 100 manat, 150 manat, 200 manat əmək haqqı verirlər və biz onlardan tələb edək ki, siz rüşvət almayın. Necə almasınlar? 150 manatla necə yaşasınlar? Əlbəttə ki, bu həkimlərin rüşvət almasına bəraət deyil. Həkimlər də öz məsuliyyətlərini dərk edib, öz yüklərin o xəstə, aciz, məzlum vəziyyətdə olan insanların boynunu bu şəkildə yüklənməlidir ki, mən 150 manatla yaşaya bilmərəm. Bəli, yaşaya bilməzsəm, onun günahkarı xəstə, aciz, sizə möhtac olan insanlar deyil. Hakimiyyətdən, bax, bu əzazi, qanıçən, avtoritar rejimdən tələb etmək lazımdır ki, həkimlərimiz üçün normal şərait yaratsın. Ki, onlar bizim xəstələrin qulluğunda rahat dura bilsinlər. Bütün bu sadalarımız, əziz dostlar, problemlərin çarəsi, ən təsirli çarəsi mitinglərdir. Və çox şükür ki, Azərbaycan cəmiyyəti, Azərbaycan müxalifəti bu mövzuda israrlıdır və buna görə də ayın ikisinə növbəti miting təyin edilib və mən sizdən bu efir vasitəsilə xahiş edirəm ki, ətrafınızda olan insanlarla miting barəsində söhbət aparmağı dayandırmayın. Qoy ictimai müzakirələr günü gündən qızışsın. Azərbaycan hakimiyyəti necə siz, mənim, sizin kimi bu sosial şəbəkələri izləyir, necə bizim gözümüz axtarır ki, görək kim nə dedi, hansı fikri dedi, mitinglərlə nəyə nail ola bilərik, nəyə nail ola bilmərik. Azərbaycan hakimiyyətinin bir gözü də buradadır. Onlar baxır ki, biz nə deyirik, siz nə deyirsiniz, nə tələb edirsiniz. Görsələr ki, milyonlar, yüz minlər bu mövzularda israrlıdır və Azərbaycan müxalifəti də mən əminəm ki, bu mitingin, dinc mitingin keçirilməsinə nail olacaq, buna qəti şübhəniz olmasın. Kim ki, proseslərə yeni qoşulub, onlar bilməyə bilər. Amma mən məlumat verim ki, istər 93-cü ildən sonra, təxminən 98-ci ilə qədər, istər 2003-cü ildən sonra, istərsə də 2005-ci ildən sonra Azərbaycan hakimiyyəti mitinglərə qadağa qoyub, amma Azərbaycan müxalifəti də o qadağaları uğurla aradan qaldırıb mitinglərə keçirə bilinib, yenə belə olacaq, əmin olunma. Efirimizə zəng ver, video işləyək. Alev? Salam üçün. Alev, Alev üçün salam, buyurun, efirdəsiniz. Mən bir mesajı almışım sizə. Yəni, bilmirdim ki, yəni bu günləri aktuallaşa. Deməli, bu Suriya məsələsi ilə bağlı, ümumiyyətlə, belə deyək, başımıza gələcək işlərdən bağlı efirə buraxılan sözlər boş yerə buraxılmış. Dünənlər mən bir bloga baxmışam YouTube-da. Evdəkilər yatım deyən böyük səsini qısaram, üzr istəyirəm. Bu ümumi deyirəm ki, izləyicilərimiz normal işlə bilir. Əziz dostlar, çox xahiş edirəm yayını paylaşın və sizin də imkanınız var ki, efirə zəng edib fikirlərinizi bildirə bilərsiniz. Buyurun, dəyişirik. Demək, Olga Aleksandrovna Belazka adında bir qadındır. O, 40-cı illərdə təsəvvür edilmiş. Stalin dövründə siyasi məhbuslar üzərində aparılan ekstremistlərdən danışır. Demək, fiziki kinəvi mahiyyətindən ibarətdir ki, insanı xüsusi kameralarda yerləşdirirlər insanları. Onların bədənində oksijenin miqdarını 3 dəfə artırmaqla bunu gətirib çıxardılar ki, 4-cü gün siyasi məhbus olan adam, yəni Stalin dövründə düşünülmüş şəkildə mövcud quruluşa qarşı çıxan adam artıq başlayırlar bir-birinin əleyhinə sözlər danışma. O, Ruslar demişən, sükut edirlər. 9-cu gün onlar artıq evlatlarını, valideynlər, hər bir şey yanından çıxardılar. Elə dəhşətli bir şeylər baş verir ki, insanla. Demək ki, o insanlar başlayırlar öz əllərini, ayaqlarını qırmada, sındırmada, özlərini həsarət yedirmə.
öz bədənlərindən əzəlləri, o əddikçələri yeməyə, hətta bağırsaqlarını belə iş eləməyə başlayır. Adam dəhşətə gəlir, dolar astırsan. Yəni, onun hekimləşdirir ki, o dəxan, efirə buraxılan söz boş yerə buraxılmır. O müəyyən müddətdən sonra o yalan həmin o insanın qanında düşdə artırılan o kilin kimi öz zəhərli kimi görməyə başlayır. Təbii. Azərbaycanda bir dənə fikrini tuta bilirsiniz, yoxsa yox. Mən istəyirdim onu siz özünüz yaxşı öyrəniz, onu bilirsiniz də vaxta arasınız. Buyurun, buyurun. Təəssüf ki, mən onu ifadə eləməyə hazır duyurum. Sadəcə sizin giriş zəng edəm ki, bildirim. Mən ilə fikirsiniz. Mən bəli, Suriya məsələsi ilə bağlıdır, özür istəyirəm, biraz uzun danışdım deyəsən. Deməli ki, təqiqət götürsəniz, Hafiz Əsərin vaxtında Hafiz Əsərlə qardaşının arasındakı müharibə vəziyyəti ki, yaranır, həm müdafiə naziri olan qardaşın. Bəşər Əsərlə. Yox, Bəşər Hafiz Əsərdin, Bəşər Əsədin atası Hafiz Əsədlə qardaşı arasında konflikt yaranır. Bu konflikti çözmək üçün o vaxtı yedin primator gelir. Siyasi büroda, Moskvada. Səhaliyyət verir, gelir ora. Təsəvvür edin ki, yatırda bilmir. Daha sonra Heydər Əliyevi göndərirlər. Heydər Əliyev 2 saat Hafiz Əsədlə 4 saat bu qardaşı ilə danışandan sonra Hafiz Əsədin qardaşı tərk edir Dəməşqi gedir Fransiyaya. Orada da vəfat edir, genzal olur o. Təsəvvür edin ki, o vaxtı, yəni Heydər Əliyevin Sovet dönəmində ona verilən, mən özüm belə qiymət verəyərləndirirəm ki, ona verilən o yüksək qiymətin səbəbi həm də belə konfliktlərdə onun rolu olsun. Yəni, Suriya konflikti yatırmaqda xidməti olan adamların varisləri, yəni orada Suriya konflikti törətmək söhbəti deyə bir paralel çıxır. Yəni, bütünlüyü inkişaf elətdirə bilməkdən. Sağ olun, bəyə cəzə verin, mən... Gəlçmələr edəməm. Sağ olun, mənim bir arayış verəyəm sizin dediklərinizlə bağlı, minnətlərəm. İstəyirəm, əgər başa alırsınız. Yox, xoş oldu. Çox təşəkkür edirəm. Deməli, əz dostlar, birinci çox xahiş edirəm. Efrə zəng edəndə çalışın, lakonik fikrinizi bildirin. Hər kəsə şərait yaradacağım və sizi dinləyəndən sonra mənim də öz fikirlərim olacaq. Alo? Oğlum. Bəli, buyurun. Bəli, xəttəsiniz. Yox, mən bir axtan xəttə qalmışam. Bəli. Yox, mən yeni bir axtım. Həmin bəyimiz idi, yenidən nəsə səhvə yol verdi. Deməli, əziz dostlar, bu zəng edən izləyicimiz bəzi tarixi ekskurslar etdi. Mən onlara fikir bildirəcəm, unutmamışam, qeyd etmişəm bura, amma sizin fikriniz əvvəlcə öyrənim. Alo? Alo, hüküm salam. Alo. Bəli, buyurun. Qardaş, Allah işin... Demək istəyirdik ki, 23 fevral mitinginə ki, icazə vermədilər və onun da səbəbi, səbəbsiz belə deyək, görsədə bilmədilər. Yəni, gülüş bir səbəb gözətdilər ki, güvəkin ərzində yaşayış yerlərində belə deyək, narahat doğurur, insanların narahat edilir. Yaxşı, belə qısar onda gələcək mitingləri icazə versinlər azaltıq meydanda kəsdir. Burada nə yaşayış yeri var, yəni açıq yerdir. Əgər səbəb budursa, oranı versinlər, orada kesinlər. Mənə sözü bu idi. Çox təşəkkür, çox konstruktiv təşrifdir. Təşəkkür.
Bu izləyicimizin, sonuncu izləyicimizin sözündən başlayır. Bildiyiniz kimi, mitingə razılıq verilməməsi üçün gətirilən bəyanələrdən biri də oydu ki, miting ərazisində yaşayan 200 nəfər müraciət edib ki, bizim istirahət hüququmuz pozulub. Bu, son dərəcə gülməli, adam içərisində çıxarılmayan bir fikirdir, əziz izləyicilər. Bunu dünyanın ağlı başında olan hansı bir icmasında, hansı bir tədbirində desin, insana gülərlər. Çünki istirahət hüququ, bəli, belə bir hüquq var, amma insanların birləşmək, toplaşmaq, etiraz etmək hüququ bu hüququn yanında üstündür. 200 insan deyir ki, mənim istirahət hüququm pozulur, amma 20 min, 25 min insan deyir ki, bizim bütün hüquqlarımız pozulur. Ümumilikdə isə bütün Azərbaycanın hüquqları pozulur. Əslində, Azərbaycanda hüquqi, istirahət hüququ təmin olunan 200 nəfər də var da o miting meydanının ətrafında deyil. İlham Əliyev onun komandasıdır. 200 nəfər insanın bugün rahatlığı var Azərbaycanda. Və mitingdən doğrudan da narahat olan elə 200 nəfər olar olmaz. Onlar da İlham Əliyev onun komandasıdır. Azərbaycan insanları narahatlıq içərisindədir. Və bu mitinglərdə ona görə kesilir ki, cəmiyyətimizə rahatlıq gəlsin. İnsanlarımızın əsəbləri bir toxtaqlı tapsın. Bütün cəmiyyət növruz vəziyyətindədir. Ən adi elementar problemlər insanlarımızın əsəblərin yeyir, ömürlərin çürüdür və bu təsadüfi deyil ki, insanlarımız cavan yaşında ürək damar xəstəliklərindən vəfat edir, şəkər xəstəliyi tapır. Axı bu Qafqazlılar, Azərbaycanlılar güya genetik cəhətdən, yəni fizik olaraq uzun ömürlü idilər, dözümlü idilər, nə olur və bu xalq qısa bir müddətin içərisində ölümləri canlanaşdı, ürək problemləri yarandı, şəkər problemləri yarandı. Bütün bunların hamısının kökündə ağır, sosial, siyasi problemlər olur və onun da bir çoxunun səbəbkarı indiki hakimiyyətdir. Başqa bir şey yox. Daha bir zəng işlək. Alo? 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 Bəli, işləyirsin. Hələküm, salam. Bağışlı, narahat edin. Yox, efirdəsiz, buyurun. Bu mitinglərin təhbiri eşdirsiz narahatı görək. Bəli, izləyicilərimiz də eşdir, mümkünsə biraz uzaqdan narahatı. Deməli, narahatlar, 22 yarım ki biz miting gözləyirdik, amma yenə təxər salandı. Bəli. Güman var ki, yəni, ola bilər ki, bu aynı kişinin mitingi yenə təxər salasın, sualım bu qədər. Çox salın, cavab edin. Təşəkkür edirəm. Mən zəyinlərlə bağlı qeydlərimi götürdüm, əzizləyicilər, çalışacağım onların hamısına cavab verim. Birinci Suriya məsələsi ilə bağlı izləyicimiz iki məqam dedi. Dedi ki, Heydər Əliyev orada iştirak edib, o vaxtı Bəşər Əsədin atası Hafiz Əsədin hansısa problemi ilə bağlı, orada konflikti yatırdı. Bilmirəm mən, yəni dəqiq bilmədiyim şeyləri danışmaq istəyirəm, amma mən TKB-nin, yəni bizim MT-nin dərc etdiyi bir kitabı oxumuşam. O Heydər Əliyevin TKB fəaliyyətinə aiddir. Orada ilk dəfə mən oxudum ki, Heydər Əliyevin TKB-də ixtisaslaşdığı sahə konflikt yaratma olub. Konflikt həll etmək yox. Separatizm yaratma, separatist hərəkətləri idarə etmək. Yəni, parçala hökmüsür. Bunu mən demirəm, MT-nin saytında var idi, istəsəz öz uzaqlarıb tapa bilərsiniz. Heydər Əliyev parçala hökmüsür teoriyası üzrə ixtisaslaşmış bir adam olmuşdur və çox təəssüf ki, o bacarığın uğurla xalqımızın üzərində sınavdan keçirdi, cəmiyyətimizi parçaladı, regionçuluğa parçaladı, nə bilim, tayfa bazdı, klan bazdı, partiyalar parçaladı, ictimai təşkilat parçaladı, xalqımızın ruhunu parçaladı, ordumuzu parçaladı. Yəni, dişə dəyən və birliyi bizim ölkənin müqəddəratı üçün, xalqın müqəddəratı üçün çox vacib olan şeylərin hamısını parçaladı Heydər Əliyev. Və o siyasət bugündən davam elətdirir. İkincisi, burada izləyicimiz dedi ki, hansısa bir təcrübə olub ki, efirdən səslənən fikirlər təsadüfi deyil, o cəmiyyətin şuurunda iz qoyur, əlbəttə ki.
bununla bağlı dərin araşdırmalar, elmi fikirlər var. Çox sadə bir psixoloji test var. Bunu tez-tez eşitmiş olarsınız. Deyirlər ki, bir insana, çox normal quruluşu, fiziki quruluşu olan insana 99 dəfə donuz desən, o insan nə qədər əmin olsa ki, mən donuz deyiləm, donuzla da heç bir oxşarlığım, yaxınlığım yoxdur. 100-cü dəfə ona donuz deyəndə o adam gedir, rüzgəyə baxır və ilk dəfə burnun quruluşunu incəliyir ki, görün, bəlkə mən özüm donuz deyiləm, düzdür, donuza da oxşamıram, bəlkə burnum, donuzun burnunu oxşayır. Yəni, yalan da belədir, trayladıqca, dedikcə insanlarda iz buraxır. Və bu, Azərbaycan hökuməti də Suriya məsələsi, nə biləm, radikal müxalifətçilər, terrorçudur bunlar, Azərbaycan dağıtmaz deyir. Bu yalanları tirajlamaqda məqsədləri elə o izləyicimizin dediyi kimi bizlərin şuurunda iz salmaqdır. Onlar əlbəttə ki, təpədən dırnağa qədər yalan dediklərini bilir. Onlar hamıdan yaxşı bilir ki, Azərbaycan müxalifəti, bu etirazçı insanlar sivil insanlardır, demokratik insanlardır, terror təfəkkürlərindən uzaq olan insandır. Azərbaycanda terror təfəkkürü olan insanlar Azərbaycan hakimiyyətindədir. Dinc insanları vururlar, öldürürlər, istintak orqanları işgəncə verir, elektriklə işgəncə verir, işgəncə ilə öldürürlər. Bax, belə bu günləri videolar yayıldı ki, bizim neçə hərbiçimizi işgəncəyə məruz qoyub öldürüblər. Bizim Müsəlman Birliyi Hərəkatının üzvlərinə həbsxanada verilən işgəncələr terror təfəkkür deyir, nədir? Qarabağ qazisi Babək Həsənova erməninin iz qoyub, yara saldığı onurqasının üzərinə çıxıb təpiləmək, ona elektriklə işgəncə vermək terror təfəkkür deyir, nədir? Azərbaycanda Heydər Əliyevin dövründə heç bir hökumətin zamanında, 37-ci illər qoyuram bir yana, ondan üzvəri, heç bir hökumətin zamanında olmayan qədər ictimai xadim öldürülüb küçədə. Heç bir zaman Azərbaycanda ən şiddətli müharibələr gedən zaman bizim küçələrimizdə general öldürülmüyor. Heydər Əliyevin zamanında öldürülüb, Ziya Bünyarov öldürülüb. Başqa Şahmərdən Cəfərov adlı deputat öldürülüb, Əlan Xusq öldürülüb, Qarapalpovnik öldürülüb, Fətullah Hüseynov. Jurnalistlər öldürülüb, Elmar Hüseynov, Rafiq Tağa. Bunlar hamısı hələ evlərin dövründə olub, terör olub. Terör olub o insanlara. Və böyük şübhələr var ki, bu cinayətlərin üstə açılmadığına görə, örtbasdır olduğuna görə və bu insanların çoxunun Azərbaycan hakimiyyəti ilə problemi olduğuna görə, böyük ehtimal var ki, bu terrorları Azərbaycan hakimiyyəti hətə keçirir. Belə bir insanların Azərbaycan müxalifətini etiraz edən insanları terrorçu adlandırması tənqidə dözümü olmayan başqa nəyə uydurma fikirlərdir. Amma bu uydurma fikirlərin zərərsizləşdirməyin yolu var. Biz heç də sadə lövcəsində fikirləşməməliyik ki, sözdür də deyirlər. Kimdir buna inanır? İnanan olur, əziz dostlar, bunu psixologiya deyir. Ki, nə qədər ki, bir yalan dönə-dönə təkrarlanır, insanların şuurunda o iz qoyur. Ona görə biz bunların yalanların hər gün, hər saat, hər dəqiqə, hər fürsətdə ifşa etməkdən çəkinməməliyik. O məşhur söz necə idi? Həqiqətin taxtında, həqiqəti taxta oturtmaq mümkün deyilsə, o taxta yalan oturubsa, bizim işimiz həqiqəti təbliğ etmək və onu diri saxlamaqdır. Biz hakimiyyətin o hər gün telekanalizasiyalar vasitəsilə, agentləri, trolları vasitəsilə təbliğ etdiyi, yaydığı o yalan zəhərlərin zərərsizləşdirməkdən ötürü gələk biz də onlar qədər israrlı olaq, yorulmayaq, danışaq, başa salaq, ağlımıza batan, məntiqi ardıcıllığı qoruyan yayınları, çıxışları paylaşaq, insanlarımızı ayıldaq, onları əyan eləyək, agah eləyək, həqiqətləri başa salaq. Onunla da biz məqsədlərimizə nail ola bilərik və Azərbaycan hakimiyyətinin bu şər şəbədə kampaniyasından xilas ola bilərik. Bunun çox sadə yolu dediyim kimidir, danışmaq, təbliğ eləmək, insanları inandırmaq. Və təbii ki, 2 mart mitinginə hazırlaşmaq. Burada izləyicimiz sual verdi və belə bir narahatçılıq var ki,
bu mitingdə təxirə salına bilərsə, salına bilməz. İndi mən zərfələ deyim ki, bəyər bir dostum da demiş ki, atalar üç dəfədən deyib. Ümid eləyək ki, üçüncü dəfə Azərbaycan hökuməti artıq bu rüsvayçı, biyabırçı əsaslarla mitinglərə qurduğu qadağanı ortadan qaldıracaq və imkan verəcək ki, xalq dinç şəkildə, sivil formada gəlib öz ehtirazlarını bildirsin. Mən buna inanıram və bayaq xatırlatmaq istədim ki, belə bir təcrübəni biz yaşamışıq. 93-cü ildə Heydər Əliyev hakimiyyətə gələndən sonra ölkədə toplaşma azadlığı tamamilə yasaqlandı de facto. 94-cü ildə bir aksiya olmuşdu, həmin aksiyanda Xalq Cəbhəsi Partiyası keçirmişdi və o aksiyada Ərbəyin cibinə, tank əleyhinə qumbara qoymuşdular və o cinayət ki, bu günə qədər də Əli Kərimin üzərində qalır. Ondan sonra mitinglər qadağan olundu ta 98-ci ilə qədər. 98-ci ilin avqustundan Azərbaycan müxalifəti may ayından başladı. Küçə yürüşləri ilə, kiçik piketlərlə, nəhayət Matadromda ilk mitin keçirildi. Ondan sonra 12 sentyabrda daha bir razılaşdırılmamış aksiya şəhərin mərkəzində keçirildi. Ondan sonra mitinglər münasıldı, yürüşlər keçirildi. Sonra 2003-cü ilin hadisələri, yəni 15-16 oktyabr hadisələrindən sonra yenidən Azərbaycan hakimiyyəti toplantılara qadağa qoydu. Nəhayət 2015-ci ilin mayında yenidə Azərbaycan xalq cəbhəsi aksiyalara başladı, piketlərə başladı, küçə yürüşlərinə başladı, razılaşdırılmamış, yenidən bərpa olundu. Və nəhayət 2005-ci ildən sonra 2006-da kiçik bir neçə aksiyalar oldu. Ondan sonra yenidən qadağalar qoyuldu ta 2010-cu ilə qədər. 2010-cu ildə də biz müxtəlif piketlərlə, aksiyalarla, tədbirlərlə, beynəlxalq danışıqlarla Azərbaycanda toplaşma azadlığı məhdud meydanlarda olsa da yenidən bərqərar etdik. Bu proses yenidən təkrarlanacaq. Tam əmin olun ki, Azərbaycan müxalifəti həm təşkilatı baxımından, həm psixoloji baxımından, həm mənəvi baxımından buna tam hazırdır. Səbirli olmaq lazımdır, Azərbaycan müxalifətinə dəstəyi davam etdirmək lazımdır, bu ictimai müzakirələri gücləndirmək lazımdır. Nəhayətdə biz buna nail olacaq və özdə tezliklə, çox yaxınlarda. Mən əminəm ki, ictimaiyyət də bu prosesə öz dəstəyini ifadə edəcək. Bu miting keçirməkdə təşkilatı rol oynayan qüvvələrə, insanlara öz dəstəyini ifadə edəcək müxtəlif formalarda. Onunla da biz Azərbaycanda nəhayət sərbəst toplaşma azadlığının bərqərar olunub, xalqımızın öz niyyətlərinə çatmasına nail olacaq. Daha bir zəngi qəbirliyə izləyicilər. Alo? Alo? Bəli, zəhmət olmasa orada kompüterin səsini alın. Əzizləyicilər, siz də mümkünsə yayını paylaşın ki, dostlarınızın xəbəri olsun. Ötürümüzdə zəng var, şimdi onu qəbul edirik. Buyurun. Əleyküm əssalam. Axşamınız xeyir olsun. Mən öz fikrimi demək istəyirəm bu mitik barədə. Buyurun. Mitik bəlkə bu aradakı icazə verir mi? İcazə verir mi? Bəli. O zaman bir dənə mitik, icazəsiz mitik təşkil edib Azərbaycan xalqı bir dənə icazəsiz mitik edib bu hökuməti istifaya göndərməklə yəni bir dənə miting keçirmək lazımdır. Çünki bu belə olmaz. Buna oturursa orada nətər deyil, bu kuklalar kimi birində gətirmişlər, qorxamaq. Nə idi onları? Sofiya xanım. Sofiya idi. Sofiya xanım. Sofiya xanım oturdurlar bu Bakının icra həkimiyyəti yerində mənə də gəlir ki, onda daha gözəl fikirlər verərdi, istifadələr verərdi. İndi ki, bunlar icazə vermirlər mitinglə. Xalq öz sözünü bir dənə mitinglə deməlidir. Deməlidir ki, sizin vaxtınız çatıbdır, çıxın gedin. Bu qədər. Təşəkkürlər. Maraqlı bir təşrifdir. Ümid edirəm ki, ümid edirəm ki, mitingin təşkilatçıları
bu şəkildə təklifləri çoxalır, mən sosial şəbəkələrdən də görürəm və Azərbaycan hakimiyyəti də bu təkliflərlə, bu çağırışlarla hesablaşmalıdır ki, insanların, bu etiraz edən insanların əsəbləri ilə oynamaq lazım deyil. Bir üzdən olsun da bu mitingin təşkilatçısı olan cəbhəçiləri həbs edirlər. Yəni, dünən də artıq bir cəbhəçi gəncə, Məhərrəm Rızana 15 üst qalma həbs elədilər. Yəni, artıq insanlar görəndə ki, bunlar miting edəndə də həbs olunurlar, eləməyəndə də həbs olunurlar, onda qərar verəcək, bunlar çox rahatlı olan insanlar qərar verəcəklər ki, artıq razılaşdırılmamış aksiyalara çıxmaq lazımdır. Sadəcə olaraq, əziz izləyicilər, burada problem ondan ibarətdir ki, tərəddüd ondan ibarətdir ki, Azərbaycan müxalifəti Milli Şura istəyir ki, bu proses maksimum dinc məcərada davam etsin. Çünki mən özüm o razılaşdırılmamış aksiyalarda həm iştirak etmişəm, həm təşkilatçılarla olmuşam və ona görə rahatlıqla danışıram. Qətiyyən burada qorxaqlıqdan söhbət gedə bilməz. O mitingə qərar verən insanlar məndən də və burada bu verilişi izləyənlərin hamısından daha çox razılaşdırılmamış aksiyanı təşkil edirlər, ona görə həbsdə də yatıblar, pul da ödəyiblər və s. Sadəcə bizim məqsədimiz bu prosesi bir sadəcə razılaşdırılmamış aksiya olsun deyə və yaxud da aksiya olsun deyə etmək istəmələr. Biz köklü dəyişiklikləri qarşımıza qoymuşuqsa, deməli, burada 100 minlərin iştirakı vacibdir. İndi 100 minlə insanın razılaşdırılmamış aksiyaya çıxması üçünsə, biz müəyyən göstəricilər, bizim müəyyən göstəricilər əlimizin altında olmalıdır. O göstəricilərin də biri olmalıdır ki, biri budur ki, məsələn, çox sadə insan bu günlərdə görməliyik ki, siyasi partiyalara qoşulsun. Məsələn, ən azı xəbər tutaq ki, 10 min, 2 min, 3 min insan getdi siyasi partiyalara qoşuldu və siyasi partiyalar bunu elan etsin. Biz görək ki, müxalifət mitingi elan edəndə, tutaq ki, onun yayınları min yox, nə bilim, 10 min, 20 min insan baxır, paylaşır, çağırış edir. Yəni, bu gözlə görəsi göstəricilərdir. Bu göstəriciləri görəndən sonra, müxalifət də buna nail olandan sonra növbəti adımları atmaqda heç bir problem qalmayacaq, amma hələ ki, qanuni imkanlar var. Bu bizim el misal necədir, yalancının mənzili nə qədər qorunmaq. Azərbaycan müxalifəti qatıb qabağına bu hakimiyyəti qorur. Deyir ki, mitingə icazə verir, razılıq verir, bu sənin borcundur, konstitusiyon öhdəliyindir. Və ona görə bu son mənzilə qədər bunları qovulur və nəhayət bunları vadar edib dinc razılaşdırılmış aksiya üçün də qərarı almağa nail olacaq Azərbaycan müxalifəti. Verməyəcəklərsə, çox güman ki, razılaşdırılmamış aksiyaların başlanmasını Milli Şura elan etmiş olacaq. Alo, buyurun, efirdəsiniz. Alo, kim salam, bəy, zəhmət olmasa biraz ucaq səsinə. Salam eləkim, bir də salam deyiləm, hamısı Natib bəy. Mən elə indi bir dəqiqə qoşuldum sizin efirə, sözün açıdır, bir o qədər də məlumatlıyam, ona bildiyimə görə öncə razılaşdırılır bu üçün. Bəli, elədir, sən gələm. Yox, sadəcə ayın ikisinə növbəti miting təyin edildi, bəy. O barədə danışırıq, həm də ondan danışırıq ki, Azərbaycan hakimiyyəti mitinglərin əleyinə təbliğat aparır ki, bu müxalifət Azərbaycanı Suriyə göndərmək istəyir və onların tələbləri əsasızdır. Bu barədə diskusiya edir. Mən təbliğatçı Natiq mənim, çox üzr istəyirəm, çox anladım, məlumat olur. Mən bir Azərbaycan vətəndaşı kimi demək istəyirəm ki, bütün hər kəs misin? Yəni, bu nə dərəcədə doğru ola bilər ki, bunu icazə verilməməyənə, nə dərəcədə doğru ola bilər ki, bu reallıqdır, azı reallıqdır, bir dəqiqə xal kreditdən batır, yəni bunu Əli bəy, siz, hər kəs bütün çıxışlarda canlı gəldi deyibs ki, millətin vəziyyəti nə aldadır. Bunlar nə addır, qoyub buna icazə verməyə bilərlər. Axı, bu xalq nə qədər bunların bilgiləri ilə razılaşarsa, bəli, sizə əl salmalıdır. Amma reallıqla heç bir fakt onu sübut eləmir ki, biz yaxşı yaşayırıq, biz gözəl yaşayırıq. Mən şəxsən Azərbaycanda deyilən xaricdə yaşayıram və buranı 150 il bir dövlət kanalında yaşayıram. 150 il bir dövləti, 150 yaşı olan dövlətin pensiyonları ayda 2500-3000 pensiya alırsa və yaxud da gündəlik maaş minimum 150-200 dolar edirsə, bizdə neft olma olar, qaz olma olar, qısım olma olar,
bağlılıqlar. Bizim pensiya nəyindir, kimindir, kimindir, Allahın bir kola ətini belə ala bilmədiyi halda bunlar hansı haqlılıqla icazə verirlər ki, bu xalq öz etirazını bildirsin, öz istəyini bildirsin ki, bu qardaş mənim bu şeylərim satmıqda, bizim bu problemlərim bizə həll edir. Kim bizə qulaq asmalıdır? Artıq bizim xaricdə yaşayan insanlar düşün bizim məsəlçü. Mən özüm qıraqdan Azərbaycana baxıram, inanın Allaha adamın ayağından tutmuş sasına qədər o tutub yanır ki, niyə biz belə olmalıdır? Əgər 250 yaşlı bir dövlətin bizim tarifimiz gibi sıfırda düzlüyü qorxusdan anlandığından fark gəldi ki, biz çox uzun bir yaş, ömür yaşamışıq Azərbaycan dövləti olaraq. Amma bizim xalq nə qədər yaşayır? Niyə biz belə olmalıdır? Niyə biz öz xalq torpağımızı tərk edib başqa bir dövlətdə kiməsi işləməliyik? Niyə görə? Doğru. Əslində verdiyiniz suallar özündə cavabı olan suallardır. Cavabı var, bəli, cavabı əlbəttə ki, var. Bunların gözləri doymur, yəni burada nə qədər yeyim, amma bu xalqa da bir gün almama lazım. Xalq artıq özünü düşünməlidir, xalq sözün gedir, rayonda görüşür, millətlə hamı olan şeyin oxuyur, mahnı oxuyur, amma ədəbim özü də deyir ki, mən Asır Mədəniyyət qurumunda musiqi məliyyəm. Sən fotoqluqa alırsan 200 manat və çıxırsan, tərif edirsən, mən demirəm ki, nədim, söhür, təhqil elə və yaxud istifadə edir, sadəcə öz haqqını hissədə bu xalq niyə bunu eləm? Mən xalqı özümü tuturam və yaxud da qasqınlarımızı deyək, 20% torpağımız düşman ayağının altında olan bu qasqınlar mən üzülsürəm, hər birimizin torpağıdır, çıxalandı olan torpaqlar hər birimizdir. Amma bu qasqınlar qasqın olaraq bir dəfə toplaşıb öz dədə-baba torpaqlarını tələb etdilərmi? Etmədilər. Şəhid ailələri, anaları çıxdı, məhayət ki, 25 ildən sonra bir 10 nəfər yemişdi, onları gördü ki, necə döyüblər, təhqirlərdən şəhid anasının qanını tökmək, əlini qanını çıxartmaq nə demək? Yəni, bunlar xalqı üzrümü, biz niyə yılmalıdır? Niyə bunları eləməliyik? Təşəkkür edirəm, bəy. Biz xalqı olaraq, biz ayaq. Üzrümə baxdığınızı çox aldım. Buyurun, buyurun, xoşdur. Başa düşürəm, başa düşürəm. Bunların içindən gələn şeylər, başa düşürəm. Mən hamısı təşəkkür edirəm. Yəni, ən azından hər bir vətəndaş, Azərbaycan xalqının vətəndaşı dərk eləməliyim ki, bu mütləqdir, bu mitik mütləqdir, bu mitikə getmək mütləqdir. Təşəkkürlər. Gedib öz haqqını tələb eləmək mütləqdir. Sağ olun, hamısı uğurlar arasın. Çox sağ olun, əziz dostlar. Mən yayıma olan zəngləri dayandırıram, təşəkkür edirəm. Sabah müzakirələrimiz davam edəcəyiz, dostlar. Çox xahiş edirəm ki, siz də öz ətrafınızla, Facebookda olan dostlarınızla, WhatsAppda olan dostlarınızla, reallıqda olan dostlarınızla bu meeting mövzularını daim müzakirə edin. Biz tilsimi çözmüşük. Divin canı Şuşədədir. Azərbaycan hakimiyyətinin canı meetinglərdədir. Amma keyfiyyətli, kütləvi mitinglərdə. Bax, ona görə də onlar gülünc, əsassız, tənqidə dözməyən bəhanələrlə mitingə razılıq verməkdən yayınırlar. Amma biz onları qovacaq, biz onları sona qədər təqib edəcəyik. Amma Azərbaycan xalqı da bu prosesdə çox böyük fəallığı nümayiş etdirməlidir, müzakirələrdə aktivliyi nümayiş etdirməlidir və Azərbaycan hakimiyyətindən hər kəs tələb eləməlidir ki, insanların toplaşma, etiraz etmək haqqına, hüququna hörmətlə yanaşsın, mitinglərə razılıq verilsin. Amma mitinglər bir vasitədir. Mitinglər bizim ümumiyyətlə müxalifətin və cəmiyyətin məqsədi deyil. Mitingin tələbləri var, şuarları var, onlara əməl olunmalı. Azərbaycan hakimiyyəti ölkədə mitinglərin keçirilməsini istəmirsə, çox yaxşı insanlara ləzzət verilməsin. İnsanlar da geçsinlər, başqa problemlərlə məşğul olsun. Mitinglərin olmasını istəməyən hakimiyyət mitinglərin tələblərinə əməl etsin. Siyasi məhbusları azad etsin. İndiki dövrdə bu kreditlərlə bağlı addım atsın. Siyasi məhbusları azad etsin və azad seçkilər keçsin. Xalqın iradəsinə söykənən hakimiyyət formalaşsın. Parlamentdə də, prezident aparatında da, məhkəmədə də, polisdə də və s. Xalqın iradəsinə, bir nəfər şahın iradəsinə yox.
Sağ olun, əziz dostlar. Yayıma diqqət ayırdığınıza görə minnətdaram.